nə edəcəksən? Göylərdə buna baxırlar. Nemət, bəla hamısı şərtidir. Hamısı şərti məsələlərdir. Hadisələrə qərq olma. Belə adamların qəlbi çox aram olur. Hadisələr onları titrətmir. Əsas axtarır ki, yaxşı, indi başıma bu iş gəldi. Mən neyiniyim, ay Allah? Falan iş, vəssalam. Qalan şeyinə mənim işim yox. Mən nə etməliyəm? Əl-əl-əsəlam təqvalların ağasıdır da sərvəridir. Mövlay müttəqiyan dillərdə, ona əsərlərimizdə. Həzrət Əmir əleyhissalamın həyatına baxırsan, bunun ən parlaq örnəyi onun həyatındadır. Həmişə deyərdim, mən nə etməliyəm? Əlini bu maraqlandırırdı ancaq. Mən nə etməliyəm? Döyüşdə birinci cərgədə olmalıyam Peyğəmbərin yanında. Canımla, qanımla onu qorumalıyam baş üstə. Zaman dəyişir, həmin o döyüş meydanında şücayətdə ad çıxartmış kişi yenə soruşur Allahdan. Peyğəmbər vəfat eləyib, mən nə etməliyəm? Deyir ki, sən gedib evində oturmalısan, danışmamalısan, susmalısan. Deyir baş üstə. İndi bunu etməliyəmsə baş üstə. Özü və təqvalı sahabələri belədir. 100 dəfə sizə bu misalı demişəm ki, bu yaxında da demişəm bu misalı ki, məsələn, Miqdad Əli ibn Əbu Talibin sahabəsi idi. Miqdad təqvalı idi. Niyə? Deyir ki, əlini aparırdılar məscidə. Miqdad əlini qılıncında tutub, bax, əlini qılıncının dəstinə qoyub, gedirdi, deyir, yanından gözü Həzrət Əliyə baxırdı ki, bir dənə işarəsi ilə nə etməlidir onu eləsin. Amma eləmirdi. Eləmirdi, çünki Allahın rizasını düşünürdü. Amma Zübeyr neynirdi? Zübeyr dedi ki, mən ölmüşəm ki, əlini məscidə apara sürüyə-sürüyə, çıxartdı qılıncı, başladı vurur. Bu təqva deyil, bu şücayətdir, adətdir, pis adət. Təqva budur ki, lazım olanda nə lazımdır onu eləyəsən, nə istənilir səndən onu eləyəsən. Adam müğayət olsun gərək Allahla münasibətindən. Yavaş-yavaş yaxşı şeylərə adət eləsin, sonra şiddətli məhəbbət yaranır. Eşq belə yaranır. Yoxsa eşqdən qəzəl oxumaqla, eşqdən danışıb vaxt öldürməklə eşq yaranmır. Eşq, bax, bu münasibətlər sistemində yaranır. Eşq belə yaranır. Ləzzətdə həyat belə yaranır. Təqvaya adət eləyəsən. Bir şeyə toxunum, bitirim söhbət. Bir də ki, bugün həmişə kimi təvəssül eləyəcək də axırda. Bir mövzuya toxunum, Quran ayəsinə əsasən. Bu da maraqlı məsələdir və bizə də lazımdır. Xahiş edirəm, buna da diqqət edin, da dözürsünüzsə mənə biraz da dözün. Quranda buyurur ki, bəzilərinə deyirsən təqvalı ol, onlara toxunur. Və izə qilə ləhu ittəqillah, deyir, buna deyirsən təqvalı ol, Allahla münasibət və fikir ver. Bu kimdən söhbət edir? Münafiq adamlardan. Münafiq kimdir? 200-lü adam. Münafiq dildə dindar, qəlbdə kafir olan adamdır. Bunu deyilə münafiq. Üzdə dindar, ürəkdə kafir olan adam. Bu münafiqdir. Deyir buna deyəndə ki, və izə qilə ləhu ittəqillah, buna deyilir ki, Allahla münasibəti və bax, təqvalı ol, əxəzət hul izzətu bil ism. Buyurur ki, onun qüruruna toxunur. Peşmansan buna bir söz deyəsəm, qüruruna toxunur. Mənə deyirsən, təqvalı ol, əsəbləşir. Qutar eysən Allah, çox eşitmiş o sözlərdən. Mənə müəzə eləməsən Allah. Əksəriyyətimiz də belə ya. Tam Quran gətirə əlbasım ki, əksəriyyətimiz belə. Bundan əminəm də, özümdən tutmuş əksəriyyətimiz belə. Xatadır, peşmandır, bir adam birinə bir, desin ki, buna bir bəlkə riayət eləyəsən. Və salam da, dünya başına uçur. Əksəriyyətimiz belə. Yaxşılıq edirsən də buna, deyirsən ki, bu işi təqvalı ol. Təqvalı, o deməkdir ki, sən təqvasız adamsan. Yəni, daha çox diqqət elə. Allah bu adamlardan, işin atıb bundan danışıb, Quranda bu adamlardan. Elə bir ki, birinə deyirsən ki, yavaş yıxılarsan, görmür, deyirsən ki, fikri bu yandadır. Bir quyuya tərəf gedir. Fikri bu yandadır, gedir. Deyirsən ki, yavaş yıxılarsan, durur sənlə davə edir ki, mənə nə deyirsən ki, yıxılarsan. Mən sənə görə deyirəm ki, çox sağ ol. Təşəkkür edirəm, qoymadın, görmürdün, fikrim başqa yerdir. Əlimdən tutun, çəkdin ki, yavaş yıxılarsan, nəsiyyət bu deməkdir. Bir-birinə nəsiyyət eləmək, səhv demək, nöqsan demək bu deməkdir. Bundan başqa bir şey deyil axı. Bundan başqa bir şey deyil. Deyil, təkəbbürünə toxunur da o adamların. Burada bir incə nöqtə var, ona toxunaq. Deyil ki, qürurunə toxunur.
Əxəzətül izzətü bil ism. Deyir ki, bu günahla qürurlanan adamdır bu adamlar. Günah bunlarda qürur yaradıb. Ve buna sen deyir, irad tutursan, bunun qüruruna toxunur. Əl çək günahından, bu qüruruna toxunur. Sual verirəm, günahda belə xüsusiyyət var ki, adamda qürur yaratsın. Bax, bu da əsas məsələ. Bu adam şəxsiyyətsiz adamdır. Şəxsiyyətsiz adamdır. Başlayır o şəxsiyyətsizliyini örtbastır eləmək üçün qürurlu sifət eləyib gəzir belə. Bax, bu çox incə psixoloji məqamlarda. Şəxsiyyətini kompensasiya eləmək üçün, şəxsiyyətsizliyini örtbastır eləmək üçün çox şəxsiyyətsiz adamlar yalancı bir qürur örtüyü yaradırlar ətraflarındakı şəxsiyyətsizliyinin əksini göstərirlər. Halbuki özü də bilir, ha, şəxsiyyətsizdir. Bir dənə qürur yaradır ətrafında və təəssüf ki, az çox Allah göstərməsin, hamımızda ola bilər bundan olsun, ha, biraz. Şəxsiyyətsizliyi qürur, təkəbbür vasitəsilə kompensasiya eləyir. Özlü şəxsiyyətli adam kimi göstərir. Ümumiyyətlə, adamlar şəxsiyyətsiz olanda özlərində olan mənfiliyin əksini göstərməyə çalışırlar. Bilirsiniz, belə bir şeydir. Qorxaqdır, bilirə qorxaqdır, şücaətli göstərməyə özünü çalışır. Xəsisdir, ömründə bir nəfərə bir şey eləyib, nəsə, ömründə, onu həmişə vurur, özü bilirə xəsisdir. Əksini görüntü yaratmağa çalışır. Qorxaq adamlar güc qarşısında qaçırlar. Elə ki, gücə çatdılar, qisas alırlar, namərd deyirlər. Qorxaq adamın xüsusiyyəti budur. Qorxaq adam ki, bilir qorxaqdır, haradasa şücaət göstərmək fürsəti olur. Necə, məsələn, bunlar 100 nəfərdir, orada 3 nəfərdir. Orada amansızlıq eləyir. Ya vay o gündən qorxağın qabağından, ondan da qorxağı çıxsın, qaçsın, başına oyun açacaq onun. Amma şücayətli kişilər belə deyil. Şücayətli heç vaxt arxa çevirib qaçmır, amma güc əlinə düşəndə də elə vurmur. Görərsən, bir dənə ilə kifayətlənər müharibə meydanında, bir zərbə ilə kifayətlənər. İmam Hüseynin paltarlarına zəngarət elədilər, düzdür. Amma Həzrət Əli Əleyhissalam Əmri ibn Əbdəvi qətlə yetirdi, o boyda pəhləvanı paltarına toxunmadı. Bazısıydı ya yoldaşıydı, gəldi ağlamağa. Dedi, mən sənə ağlamıram, çünki sənin düşmənin mərd adamıydı. Səni qarət eləməyib. Sən kişinin əli ilə öldürülmüsən. Ona görə də kişinin qılıncı ilə öldürülmüsən. Mərd adamın qılıncı ilə öldürülmüsən. Gördünüz də Kərbəlada nə cinayətlər elədilər. Çünki şəxsiyyətsizliyini şücayətlə kompensasiya eləməyə çalışır. O yerdə ki, məsələn, say çoxluğu bunun tərəfindədir ona görə. Günaha adət eləmiş adama, bax belə deyək də, günaha adət eləmiş adama toxunur deyəndə ki, günah eləmə. Özü bilir axı ki, bunun zəifliyidir. Bir dənə hasar düzəldib süni, birdən biri gəlib onun o zəifliyinə toxunan kimi dərhal o hasarı uçularaq onun süni düzəltdiyi hasarı. O saat başlayır etiraz eləməyə. İrad qəbul eləmir. Qorxudan çox adamlar özlərinə süni bir şəxsiyyət yaradıblar. Qorxudan. Ki, nə badə birdən şəxsiyyətsizliyim üzə çıxar. Buna yaxın düşmək olmur, bilirsiniz. Söz deyən kimi deyir, vay, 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 açıra mənim. Bu da sən, bunun da məqsədi o deyil, heç kömək eləmək istəyir ona. Onu ifşa eləmək istəmir, kömək eləmək istəyir. Amma təqvalı adam necədir? İrad deyəndə sevinir. Bir cünyə görə, bax belə deyək də, eyblər, nöqsanlar nədir? Bitirir, amma söhbəti çox qalmayıb. Eyblər, nöqsanlar nədir? Eyblər, nöqsanlar, bizim Allahla münasibətimizi xarab eləyən amillərdir, elə deyil. Nöqsanlar, səhvlər, xətalar, eyblər. Təqvalı adam neynir? Deyir, ay Allah, görəsə mənim eybim nədir? Tapdı, sevinir. Şükür edir ki, bugün eybimin birini tapmışam. Sevinir. Bu proseslə məşğuldur. Eyblərini araşdırır, onları aradan aparmağa, Allahdan yapışır ki, Allah, bugün özümdə paxıllıq hissini tapmışam. Mən gördüm, bir adamın vəziyyəti yaxşıydı, nəsə bir ürəyimə narahatçılıq gəldi. Buna görə şükür edir ki, Allah, nə yaxşı mənim, bəzi adam özü də qorxurdu. Yox, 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 məndə yoxdur elə şey. Niyə deyirsən, yoxdur?
Bəlkə var. Axtaran adam eyblərini. Sevinir də ki, eybimi tapdım bugün. Elə deyil. Bugün filan eybimi tapdım. Bir müçtehid idi. İki dənə müçtehid idi. Zamanın mərcəyi təqlidi dünyasını dəyişir. Zamanın mərcəyi təqlidi.